Salam dostlar, hər birinizi salamlayıram, kanalımıza xoş gəlmisiniz. Kanalımızda hər dəfə müxtəlif mövzular ətrafında söhbət edəcəyik. Seçilmiş mövzu ətrafında maraqlı, gülməli, öyrədici faktları sizinlə bölüşəcəyik. Həm siz öyrənəcəksiniz, həm də biz və vaxtımızda faydalı keçirmiş olacağıq. Bugünkü mövzumuz bəxti gətirməyənlər haqqındadır. Bir sözlə loserlar. Görək bu bəxti gətirməyən insanlar kimlərdir və nədə bəxtləri gətirməyib? Deməli 1993-cü ildə futbol üzrə Coca-Cola Kubokunun final oyununda Arsenalın oyunçusu Steve Morrow komandasına qalibiyyət gətirən qol vurur. Adətə uyğun olaraq həmişəki kimi komandanın digər oyunçuları onu oyunun qəhrəmanı kimi çiyinlərində meydançadan çıxardırlar. Amma ehtiyatsızlıqdan başları qarışır və qəflətən Steve'i yerə buraxırlar. Yerə yıxılan Steve körpücük sümüyünü sındırır və sezonu beləcə bitirir. Necə deyərlər, keçmiş olsun. Kristof Bertsos isti ilə mübarizə aparmaq üçün evində güya sərinləşdirici sistem quraşdırır. Təyyarənin böyük ölçüdə olan pərini, yəni ventilyatorunu götürür və evdə quraşdırır. Elə ki onu qoşur elektrikə, evin damı uçur. Hara uçur, heç özü də bilmir. Təqaüdçü xanım 20 il qaranlıqda işıqsız yaşayıb. Buna səbəb isə bir dəfə onun işığının sönməsi, onun isə heç kimlə mübahisə etməmək və dava-dalaş salmamaq istəyi olub. Heç kimi incitmək istəməyib və beləcə sonadək qaranlıqda yaşayıb. Aynen 1994-cü ildə David Finley adlı şəxs avtomobili ilə ABŞ şimalında dağlarda qara düşür. Maşından çıxıb kömək axtarmaq əvəzinə Finley düşünür ki, onu taparlar və maşından çıxmır. Sonradan həkimlərin qənaətinə görə o bir aydan çox maşında yaşayıb, o vaxta qədər ki, acından ölüb. Məsələ ondadır ki, əgər o maşından çıxsaydı və ətrafa göz gəzdirsəydi, maşının bir neçə metrliyindən dağdan aşağı düşmək üçün yolun getdiyini görərdi. Neynək, qismət beləymiş. 1981-ci ildə bir oğrunun başına qəribə hadisə gəlir. Vanda Ennis adlı bir xanım yanacaq doldurma stansiyasına silahlı basqın edir və kassadan pulları götürür. Növbəti gün xəbərlərdə həmən yanacaq doldurma stansiyasını göstərirlər və oğurluğun edildiyini deyirlər. Bunu görən Vanda elə bilir ki, onu da çəkiblər və polis bu dəqiqə gəlib onu tutacaq. Panikaya düşən Vanda yığışır gedir polis bölməsinə. Amma polisdə ona qarşı heç bir sübut olmur əslində və qanun keçikçiləri üçün bu gözlənilməz sürpriz olur. Ivan McGuire paraşütdən tullanarkən özünü çəkməyə qərar alır. Birtəhər kameranı kaskasına bərkidir və vertolyotdan tullanır. Amma tullanandan sonra məlum olur ki, başı kameraya qaçıb və əsas məsələ, paraşüt yaddan çıxıb. Kamera salamat qalır, amma Ivan... Argentinalı seyirbaz Marvo öz asistentindən xahiş edir ki, tüfəngdən onun başına atəş atsın. Atəş atılır və Marvo böyük məharətlə gülləni ağzından çıxarır. Görünür, uşaqlar üçün nəzərdə tutulmuş bir fokus idi. Bu an zalda əyləşən və fokusa heyran olan qızıl axtaran biznesmen Marco Asprella yerindən durur və bunu tutun görək deyir və öz tapancasından seyirbaza atəş açır. Seyirbaz bundan sonra çox əziyyət çəkmir və ölür. Asprella məhkəmədə çox bikef oturur və heç cür başa düşə bilmirdi ki, Foxnik niyə onun gülləsini tuta bilmir və nəticədə o bəraət alır. New Yorkda iki hüquqşünas şirkətin əsas binasında dəhlizdə qaçış yarışı keçirməyə qərar alırlar. Bədbəxtlikdən onlardan biri sürəti düzgün hesablamır və özünü saxlaya bilməyərək pəncərədən düşür. Düz 39-cu mərtəbədən. Almaniyada qatar qəzası nəticəsində 2 kişi qollarını itirir. Həkimlər onları tapır və tez cərrahi əməliyyatı ilə onları tikirlər. Amma bir qədər sonra başa düşürlər ki, tələsərək qolları səhv salıblar. Xoşbəxtlikdən hər iki kişinin qan qrupları eyni olub və əməliyyat uğurla həyata keçmişdi. Sonra da xəsarət alanları bir yolla dilə tutub razı salırlar. Lauren Roda dostları ilə mərc edir ki, onun ultra görmə qabiliyyəti var güya. Və bunu sübut etmək üçün şəhərin mərkəzində
maşınla gözləri bağlı keçəcək. Nəticəsini özünüz də yəqin təsəvvür edirsiniz. Bir piyadanın ayağının üstündən keçir və 3 maşına çırpılır. Maşınlardan biri də nə maşın? Polis maşını ola. Kanalımıza abunə olun, növbəti videolar izləyin, bizimlə qalın. Görüşərik.